Seneca deyirdi ki, ömrü zamanla yox, əməllərlə ölçmək lazımdır. Elə insanlar var ki, onlar zamana meydan oxuyaraq, qısa sürən həyat yolunda hələ uzun illər bəhs ediləcək ad, əmək, işlər qoyurlar. Tarixçi, arxeoloq, professor Kamil İbrahimov da belə insanlardan olub. Kamil müəllim çox məhsuldar, əməksevər, öz işinə çox artıqlamasıyla dəyər verən bir insan idi. Özü də bildiyiniz kimi alim ailəsində, ziyalı ailədə doğdu, böyüdüyünə görə. Ona görə o işini sevirdi, arxeologiyanı çox sevirdi, həddindən artıq. Ona maraqlı idi o iş. 20 ildən artıq müddətdə Bakı, Şamaxı, Gəncə, Şabran, Yenikənd, eləcə də ölkə hüdudlarından kənarda beynəlxalq arxeoloji ekspedisiyaların tərkibində iştirak etmişdi Kamil İbrahimov. Kiçik yaşlarından Bakı arxeoloji ekspedisiyasına rəhbərlik edən atası Fərhad İbrahimovla birgə qazıntılara, axtarışlara gedirdi. Elə vaxtlardan çətin, amma həmişə zövq aldığı bu yolla addımlamağa qərar vermişdi. Arxeologiyaya məhəbbəti, yenilik axtarışları onun müəllimlik fəaliyyətində də özünü göstərmişdi. O özü qucaq açmışdı tələbələrə, belə demək mümkünsə və tələbələrin sevgisini qazanmışdı. Yeni bir metodla tədris etmək, fənni keçmək, arxeologiya elminin dərinliklərini öyrətmək, bu özü də böyük bir şeydir. Təqdimatla dərsləri keçmək, bu yeni bir şeydir Azərbaycana gəlməsi və bu sayədə Kamil müəllimin xidmətləri böyüdür. Kamil İbrahimov 10 kitab, 100-dən çox elmi əsər, 100-ə qədər jurnal və qəzet məqaləsinin müəllifi, eləcə də 12 kitabın elmi redaktorudur. Onun zəngin, dolğun, yaradıcı fəaliyyəti ətrafında olan hər kəsdə heyrət və pərəstiş hissləri doğururdu. Kamil müəllim həm də etalon ola biləcək bir adam idi. Öz mədəni səviyyəsinə görə, öz ziyalılığına görə, öz elmdə səxavətliliyinə görə. Bütün sahələrdə demək olar ki, yəni sırf özünün adından yox, ümumi Azərbaycan elmi, Azərbaycan tarixi, Azərbaycan mədəniyyəti adına nələrisə eləmək olardısa, bütün potensialı, bütün bunların hamısında iştirak edirdi. Kamil İbrahimov Azərbaycan Beynəlxalq Ekoenergetika Akademiyasında Bakı və Abşeronun arxeoloji xəritəsi və ekoarxeoloji problemləri mövzusunda dissertasiyasını müdafiə edərək professor adını qazanmış, Türkiyənin Akdeniz Universiteti və İstanbul Piri Reis Universitetinin müəllimi kimi çox sayda insanı öz biliyi ilə ram etmişdi. Kamil müəllim çox səliqəli alim idi. O mənada ki, yəni o tədqiqatları sistematik idi. Arxeologiya ilə bağlı, numizmatika ilə bağlı, Bakının orta əsrlər tarixi ilə bağlı, Abşeron tarixi ilə bağlı. Kamil İbrahimov hər tərəfli insan idi. Musiqiyə məhəbbəti də güclü idi. Özünü musiqiçi kimi də hamıya sevdirə bilmişdi. Sevimli tarih ilə isə sevdikləri üçün az ifa eləməmişdi. Hər bir işin öhdəsindən yüksək səviyyədə, yəni ona bir iş tapşırılanda onu artıqlaması ilə, yəni yüksək səviyyədə istəyirdi onu təhvil versin ki, hər kəs razı qalsın. Ümumiyyətlə xoşlayırdı ki, onu o bir işi görəndə o sevirdi ki, onu o haqqında desinlər ki, bax bu belə gözəl yüksək səviyyədə bir işdir. Turgenev deyirdi ki, ölüm gözləmir. Deməli, ömür də gözləməməlidir. Kamil İbrahimov da heç bir zaman gözləməmişdi. Onun fəaliyyəti, rəhbər vəzifələrinə baxmaq kifayət edir ki, bu insanın nə qədər əmək sevər, öz işini sevən, işinin peşəkarı olduğu görünsün. Səyahət maraqdan doğur demişdi Kamil İbrahimov. Əbədi səyahətinə yollanarkən elm aləminə əvəzsiz töhfələr verən alimin ruhuna ehtiramla. Humay Süleymanlı, Məmməd Vəliyev, Mədəniyyət Xəbərləri. Thank you.